xoş günlərdə olasınız. Əziz, özəl, milli bayramlarımızdan olan bu Novruz bayramında özümüz üçün fəxr, qürur, sevinç hissi keçiririk ki, sizinlə vətənin keşiyinə dayanan ərənlərimizlə, iki-digid oğullarımızla bərabərik. Allah sizi qorusun. Eşq olsun Azərbaycan əskərinə! Yeah.
Sonra. Elə onun üçün də elə oynayaq, elə əylənək ki, ömrümüzün axırına qədər o xəyallar bizimlə olsun inşallah. Rəqs edəcəkmi yenə? Elə isə eləmək sizin alqışlarınızla layiq Cavad xanımı dəvət edirəm. Sizləri qorusun. Çox sağ olun ki, bizim keşiyimizə durursunuz. Biz də evimizdə rahat yatırıq. Var olun. Yaşasın Azərbaycan. Çox sağ olun. Gəlin özümüzü gürültülü alqışlayaq. Thank you.
Seni böyle hayalime göre diyeceğim. Belki de bir daha sen yazmam.
Avazdan sonra, Qarabağ nəğməsindən sonra buyurur yenidən Şirin Şəkər balalarımız, Gəncə qarnizonu, Zabitlər evinin rəqs qrupu. Hər zaman bu gözəl günlərdə bizimlə birgə sizlərin önündə çıxış etməkdən qürur duyur. Gənc şairəmiz Samirə xanım Səmaya söz verək. Çox sağ olun. Əbədiyyət nəğməsi. Var ol, var ol ey vətən bizə. Bu gün nələr vermişsən canlı tariximizə, əfsanələr vermişsən. Dəyişən, gözəlləşən, xoşbəxt günlərimiz var. Ürəklərdə canlanan ulu önlərimiz var. Sənin əbədi vətən, canına and içmişik. Biz azadlıq yolunu xilaskarla seçmişik. Başımızda ucalan
Üç rəng bayrağımız var, İlhamla addımlayan Azərbaycanımız var. Sənin əbədi vətən, canına and içmişik. Biz azadlıq yolunu xilaskarla seçmişik. Qələbədir mənim andım. Səngərlərə üz tutmuşam, öz odumdan köz tutmuşam. Dinçlik nədir, unutmuşam. Bir əsgərdir mənim adım, qələbədir mənim andım. Qoy tanısın məni yağı, köksünə çəkəm.